Salam dəyərli müəllimlər. Bugün mən sizə 5-ci sinifin 13 mövzusunun sınağının izahını verəcəm. Deməli, sınaq MİQ və sertifikasiya hazırlaşan müəllimlər üçün nəzərdə tutulmuşdu. Sınaq 40 sualdan ibarətdir. Sınaq qrupumuza qoşulub yararlanmaq istəyənlər minimum ödənişlə sınaq qrupuna qoşula bilərlər. Sınaq öz tələbələrim üçün ödənişsizdir. Digər müəllimələr qoşularsa, onlar ödənişli əsaslarla qoşulacaq. Sınaq izahına baxdıqdan sonra fikirlərinizi yorum bölməsində yazmağı unutmayın. Videonu bəyəndinizsə, like etməyi unutmayın. Deməli, baxırıq, verilən xüsusiyyətlər arasında hansı nişanlama aləti yoxdur? Deşik yerləri çevrə və qövsləri nişanlayır. Çevrə və qövsləri nişanlayırsa, təbii ki, bu olacaq nə? Pərgar. Bucaqlar nişanlanır və ölçülür. Bucaqlar deyirsə, biz dedik ki, nə olacaqdı? Bucaqlar transporterdir. Bəs yaxşı, düz bucaqlar, düz bucaq dedikdə isə bucaqlıq olacaq. Kiçik ölçülü pəstahlar ölçülür, nişanlanır. Əgər kiçik ölçülü deyirsə, yəni bu bölgüləri olan xəttkeşdir. Deməli, burada hansı variant olacaq? Y variantı, yəni günyə yoxdur. Cavab Y bəndidir. Baxırıq növbəti sualımıza. Baxırıq Venn diaqramı. Diaqramı tamamlayın. Deməli, diaqrama əsasən digər tərəfdə yazılıb kitab, pəncərə, masa, digər tərəfdə yazılıb günəş, quş, yağış. Baxırıq təbiətin bizə bəxş etdiklərinə. Təbiətin bizə bəxş etdiklərini götürə bilərikmi? Xeyr. Müasir texnologiyaları götürə bilərikmi? Xeyr. İnsan tərəfindən yaradılanları götürə bilərikmi? Xeyr. Amma texnologiya dünyasını götürə bilərik. Çünki texnologiya dünyası iki hissəyə bölünür. Kitab, pəncərə, masa bunlar insan tərəfindən yaradılanlar. Günəş, quş, yağış bunlar isə təbiətin bizə bəxş etdikləridir. Amma texnologiyaları götürə bilmərik. Çünki texnologiyalara müasir kommunikasiya və nəqliyyat texnologiyalarına aid etmək olar. Müəllimələr, məmulatın hazırlanması hansı mərhələlərdən keçir? Məmulatın hazırlanması 3 mərhələdən keçir. Birinci, onun layihəsi çəkilir. İkinci, o hazırlanır. Üçüncü isə istismara verilir. Amma deşiklərin açılması yoxdur. Cavab olacaqdır B bəndi. Çünki deşiklərin açılması texnoloji proseslərdədir. Yəni, məmulat hazırlanan zaman bir neçə texnoloji proseslərdən keçir. Bunlara mişarlanması, deşiklərin açılması, cilalaması və rənglənməsinə aid etmək olar. Amma məmulatın hazırlanması 3 mərhələdən keçir. İlk öncə onun layihəsi çəkilir, sonra həmin məmulat hazırlanır, sonra 2 mərhələdə isə istismara verilir. Aha, baxırıq nəyə? Taxta çəkicin başlığı hansı ölçülərdən ibarətdir? Bunu biz 5-ci sinifin 2-ci mövzusuna əsasən tapırıq. Taxta çəkicin başlığı uzunluq 80 mm, eni 50 mm, hündürlüyü isə 40 mm-dir. Deməli, elə cavabımız olacaq A bəndi. Deməli, baxırıq burada texniki təsvirin təsvirinə. Baxırıq. Deməli, burada dedik nədir? Uzunluğu nə oldu? Uzunluğu dedik 80 oldu. Hündürlüyü 40 oldu. Eni isə 50 oldu. Deyir ki, taxta çəkicin başlığı üçün silindrik səthin diametri nə qədərdir? Baxırıq silindrik səthin diametri. Silindrik səthin diametri olacaqdır 20. 20 nədir silindrik səthin diametri? Cavab olaraq götürəcəyik 20. 20 mm. Baxırıq növbəti testimizə. Deyir, şəkildəki nədir? Biz demişdik ki, əgər hörümçək toru formasında olarsa, bu soldan görünüşdür. Çertyojda 3 görünüş var. Ön, yəni əsas, soldan, bir də üstdən görünüş. Hörümçək toruna oxşayan xətlərlə vardısa, bu olacaqdır soldan görünüş. Cavabımız olacaq soldan. Növbəti sualımız deyir ki, çertyojda taxta çəkicin başlığı hansı miqyasda verilmişdir? Ümumiyyətlə, müəllimlər, çertyojda taxta çəkicin başlığı birim birə miqyasında verilmişdir. Baxırıq çertyoja. Taxta çəkicin başlığı birim birə miqyasında verilmişdir. Deməli, cavabımız olacaq birim birə. Götürdük. Birim birə. Növbəti sualımız. Taxta çəkicin başlığı hansı oduncaqdan hazırlanıb? Baxırıq.
Taxta çəkicin başlığı hansı oduncaqdan hazırlanıb? Əlbəttə ki, ağca qayından hazırlanıb. Düzgün cavabımız olacaq ağca qayın. Müəllimlər, müxtəlif nişanlama alətləri keçmişik. Biz təbii ki, onları öyrənən zaman şəkilləri ilə tanış olduq. Baxırıq buna. Bu hansı nişanlama alətidir? Təbii ki, bizdir. Bizlə hansı nişanlamada istifadə olunur? Deşik yerləri nişanlanır və deşik açır. Müəllimlər, resmusun hissələrinə aid deyil. Biz dedik, resmus 5 hissədən ibarətdir. Qəlib, pas, kiçik mismar, tircik və meydança. Amma nəyi yoxdur? Götürəcək dəstək. Dəstək yoxdur. Baxırıq testimizə, deyir, uyğunsuzluğu tapın. Pomidor 16-cı əsrin ortalarında Avropaya Cənubi Amerikadan gətirilib. Pomidor, bəli, bu doğrudur. 1 illik işıq sevən, isti sevər kol bitkisidir. Bu, təbii ki, kol bitkisi yox, ot bitkisidir, pomidordur. Bu yanlışdır. Qırmızı rəngli tərəvəzdir. Qida çuğunduru doğrudur. Doğruya doğru düzdür. Kişniş, nanə, reyhan, ədviyyat kimi istifadə edilir. Bəli, bu doğrudur. 1 illik işıq sevər ot bitkisidir. Pomidor, bu doğrudur. Düzdür, bu testdə cavablarında uyğunsuzluq var. Niyə? Əslində burada 1 illik işıq sevər kol bitkisini burada doğru kimi yazmalıydım. Bu yanlış kimi olduğuna görə bu testin cavabında səhvlik var. Amma siz nəzərinizdə saxlayın ki, burada düzgün cavab verilməyibdir. Bu kimi testlərdə əgər doğrunu biz uyğunsuzluq deyirsə, təbii ki, yanlış verib, amma qarşısına doğru yazıbsa, biz bu zaman nəyi götürməliyik? Həmin onu götürməliyik, ona görə ki, uyğunsuzdur. Amma doğru veribsə, qarşısına doğru yazıbsa, deməli, bu cavab düzgündür. Bu testdə texniki səhv gedib. Yəni, burada, misal üçün, olmalıdır nə? Doğru. Doğru yazılmalıdır. Və bu da bizim olacaq yanlış cavabımız. Drenaj hansı dildən götürülüb? Mənası nə deməkdir? Drenaj fransız sözü olub, xəndəklər və borular vasitəsilə torpağın susuzlaşdırılması deməkdir. Hətta biz bunu bir növdə kiçik kanalizasiya adlandırırıq. Növbəti testimizə baxırıq. Pomidorun becərilməsinin texnoloji mərhələlərini ardıcıllıqla düzməliyik. Deməli, pomidor toxumlarını becərmək üçün birinci nə hazırlanmalıdır? Təbii ki, texnoloji xəritəsi hazırlanmalıdır. Daha sonra pomidor toxumları 2-3 saat isitmə bateriyasına yaxın yerdə saxlanılır. Deməli, olacaq 2-1. Daha sonra tünd bənövşəyi manqan məhlulunda saxlanılmalıdır. Deməli, oldu 2-1-5. Daha sonraki mərhələmizdə yeşik hazırlanmalıdır. 2-1-5-3. Daha sonraki mərhələdə pomidor toxumları cərgə ilə əkilir. Sonra cücərməyə başlayanda örtüyü çıxarılır. Sonra 3-4 yarpaq açanda yerini dəyişirik. Boyu 10-15 cm çatdıqda isə daimi yerinə əkirik. Deməli, 2, 1, 5, 3, 7, 8, 6, 4 cavabımız olacaqdır C bəndi. Növbəti testimizə baxırıq. Deyir, pomidor növləri hansı xüsusiyyətlərinə görə fərqlənir? Təbii ki, rənginə, quruluşuna, dadına görə bir-birindən fərqlənir. Növbəti testimiz verilən xüsusiyyətlər arasında hansı furnitur yoxdur? Baxırıq. Deyir, 2 metal lövhəcikdən ibarət. Biz dedik ki, düz bucaq altında yerləşən 2 metal lövhəcikdən ibarətdirsə, bu hansı olacaq 2 metal lövhəcikdən? Təbii ki, olacaq künclüklər. Maqnitli qəlibdən və metal lövhəcikdən ibarətdir. Maqnitli qəlib və metal lövhəcik deyirsə, təbii ki, bu olacaq maqnit saxlayıcıları. İki qalın metal, yəni bir-biri ilə bərkidici vintlə birləşdirilmiş iki qalın metal künclük və ya lövhəcikdən ibarətdirsə, bu da olacaq kipləşdiricilər. Metal taxta və ya plastik kütlədən hazırlanır, bu da olacaqdır dəstəklər. Deməli, düzgün cavabımız olacaq burada həncamalar. Niyə həncamalara aid xüsusiyyət burada verilməyib? Növbəti testimizə baxırıq. Maqnit saxlayıcısının qurlaşdırılma ardıcıllığını müəyyən edin. Deməli, baxırıq mərhələlərimizə. Maqnit saxlayıcısının qurlaşdırılma ardıcıllığını müəyyən edirik. Deməli, bu mərhələdə birinci saxlayıcının və lövhəciyin yeri müəyyən edilir. Daha sonra lövhəcik qapıya bərkidilir. İkinci mərhələmiz. Daha sonra qəlibin yeri seçilir. Daha sonraki mərhələdə deşiklərin mərkəzi nişanlanır.
Daha sonra şuruplar axıra qədər burmadan bərkidilir. Daha sonraki mərhələdə gəlib lövhəciyin qarşısına dəqiq yerləşdirilir. Ən sonuncu mərhələdə şuruplar axıra qədər burularaq bərkidilir. Deməli, burada cavabımız olacaq C bəndi. Uyğunlaşdırın. Baxırıq, birinci nədir? Düz bucaq altındadır, görürsünüz. Deməli, bu künçülükdür. Baxırıq, künçülük həm B variantında var, həm D variantında var. İkinci nədir? Baxırıq, ikinciyə rəf saxlayıcısıdır. Deməli, baxırıq, B bəndində künçülük rəf saxlayıcısı, düzgün gəlir. C bəndində isə, üçüncüdə isə belə deyək, kipləşdiricidir. Deməli, cavabımız olacaq künçülük, rəf saxlayıcısı və kipləşdirici. Künçülük, rəf saxlayıcısı və kipləşdirici. Düzgün cavab B bəndidir. Yaşı və sağlamlığı imkan verən bütün ailə üzvləri tərəfindən görülməli. Təbii ki, ailədə iş bölgüsü hər bir kəs tərəfindən görülməlidir. Əks halda narazılığa gətirib çıxaracaq. Burada deyir ki, ailədə əmək təsərrüfat fəaliyyətinin təşkili nədən ibarətdir? Əmək hazırlığı, tərbiyəsi, təhsil almaq, peşəyə yiyələnməkdə ailə üzvlərinə kömək düzdür. Ailə istehlakının təşkili, ailə üzvlərinin tələbatlarının ardıcıllıqla təmin edilməsi, vəsaitlərin nə dərəcədə qənaətlə düşünülərək istifadəsi xeyir, əmək qabiliyyəti olmayan ailə üzvlərinə qayğı düzdür, ailə istehlakının təşkili, ailə üzvlərinin tələbatlarının ardıcıllıqla təmin edilməsi. Deməli, cavabımız olacaq, vəsaitlərin nə dərəcədə qənaətlə düşünülərək istifadəsi bu ailədə əmək fəaliyyətinin təşkilinə aid deyil. Baxırıq növbəti sualımıza. Ailədə əmək fəaliyyətinin təşkili nədən ibarətdir? Deməli, baxırıq burada. Deyir, ailə istehlakının təşkili və ailə üzvlərinin tələbatlarının ardıcıllıqla təmin edilməsi var. Sərbəst vaxtı mövcudluğu yoxdur. Əmək qabiliyyəti olmayan ailə üzvlərinə qayğı var. Ailədə istehsal alətlərinin və ya onların əldə olunması xeyir. Əmək hazırlığı və tərbiyəsi, təhsil almağa peşə, bəli, bu da var. Bir də ailə əmlakının yığılması. Deməli, düzgün cavabımız 1, 3, 5, 6. Düzgün cavabımız isə B bəndidir. Növbəti testimiz fanerin hazırlanma ardıcıllığını müəyyən edir. Deməli, birinci nə edirlər? Şpon lentini müvafiq ölçüdə kəsirlər. Sonra onları quruducu kameralarda qurudurlar. Daha sonra təbəqələrə yapışqan çəkib, daha sonraki mərhələdə perpendikulyar olmaq şərti ilə yapışdırıb presləyirlər. Deməli, olacaqdır 2, 1, 3, 4. Cavabımız A bəndi. Deyir ki, uyğunluğu müəyyən edin. Biz 5-ci sinifin 8-ci mövzusunda keçmişdik. Bunların şəkli kitabınızda da verilibdir. Birinci A variantındakı şəkil nədir? 4 haşəlidirdir. B variant bu 4 haşəlidir. Bu nədir? Bu 2 haşəlidir. 2 tərəfdən mişarlanıbsa 2 haşəli, 4 tərəfdən mişarlanıbsa 4 haşəli adlanır. Bəs digəri nədir? Baxırıq burada. Burada nədir? Bu tircikdir. Bəs bu nədir? Bu taxtadır. G taxtadır. Bunlar tillərdir. Sonra lövhədir. Deməli, burada baxdıq. Y-də oldu lövhə. J-də oldu çərək, 4də biri. Burada da şalvarın mişarlanmış yan hissəsi adlanır şalvarın yanı. Deməli, düzgün cavabımız nə oldu? B variantı. Birinci 4 haşəli, ikinci 2 haşəli, 3 tircik, 4 taxta, 5 tillər, oval taxtadır. Sonra lövhədir, sonra çərəkdir, sonra isə şalvarın yanıdır. Deyir ki, şəkildəki nədir? Baxırıq şəkilə. Bu şəkili biz keçmişik. Təbii ki, olacaqdır şpon vərəqləri. Bunu götürəcəyik. Nəyə aid edəcəyik? C variantına şpon vərəqləridir. Baxırıq növbəti testimizə. Deyir, nəyin təsviridir? Təbii ki, şpon vərəqlərini üst-üstə yapışdırmaqla nə alırlar? Faner. Düzgün cavabımız olacaq A bəndi. Növbəti testimizdə deyir ki, möhkəmdir, çatlamır, yaxşı əyilir və asan emal olunur. Əgər burada deyirsə çatlamır, deməli bu düzgün cavabımız olacaq faner. Növbəti testimizdə deyir ki, möhkəmdir, əyilmir, alətlərlə yaxşı emal olunur. Artıq burada oduncaq yonqarlı plitələrdir. Möhkəmdir, əyilmir, alətlərlə yaxşı emal olunur. Çatlamır dedikdə faneri, əyilmir, alətlərlə yaxşı emal olunur dedikdə isə alətlərin köməyi, oduncaq yonqarlı plitələrdir.
Növbəti testimizdə Verstapın hissəsini verib. Deyir, bu Verstapın hansı hissəsidir? Təbii ki, bu ön sıxıcısıdır. Bu testimizdə müəllimələr, burada Verstapın hansı hissəsidir? Bu ön hissəsidir. Uyğunlaşdırın. Dişlər, dəstək və zolaq. Baxırıq. Yazıb A dişlərdir. Deməli, dişlər hansıdır? 1, 2. 2 dişlərdir. Deməli, olacaq 2A. Sonra yazıb dəstək. B dəstəkdir. Baxırıq, dəstək 3 olacaq deməli. B. Sonra 2 olacaq A. Bəs 1. 1 də olacaq C. Deməli, 1C, 2A, 3 isə B. Baxırıq təkrar. 1 nədir? Zolaq. Deməli, 1 olacaq C. 2 nədir? Dişlər. Deməli, 2 olacaq A. 3 nədir? Dəstək. 3 də olacaq B. Düzgün cavabımız 1C, 2A, 3 də B. Uyğunlaşdırın müəllimələr. Onu 3 və daha artıq soyulmuş şpon təbəqələrini üst-üstə yapışdırmaqla alırlar. Təbii ki, faner, yonqar, kəpək, oduncaq tozu halına salınmış oduncağın eyni vaxtda preslənməsi. Yonqar kəpək deyirsə, bu OYP. OYP də harda verilib? A-da. Liflərə qədər doğranmışsa, bu oduncaq lifli plitələrdir. Bu olacaq B. Soyma dəzgahında fırlanan şalbandan enli yonqarın iti bıçaqla kəsilməsi yolu ilə alınır. Bu da olacaqdır soyulmuş şpon. Burada da olacaq D. Deməli, olacaq 1C, 2A, baxırıq variantlara 1C, 2A, 3B, 4də D. Deməli, düzgün cavabımız B bəndidir. Tir nədir? Müəllimlər, baxırıq tircik, bir də taxtanı soruşur bizdən. Baxırıq A-ya, qalınlığı 100 mm-dən az, eni qalınlığından 2 dəfə az. Deməli, burada bizə açar söz verdi, 2 dəfə az nədir? Tircik. Deməli, buraya yazırıq tircik. Qalınlığı 100 mm-ə qədər, eni qalınlığından 2 qat artıq. 2 qat artıq olan nə idi? Taxta. Deməli, burada yazırıq 3. Eni və qalınlığı 100 mm-dən çox. 100 mm-dən çox isə tirdir. Burada yazırıq tir. Deməli, oldu 1C, 2A, 1C, 2A, 3 isə B. Deyir ki, oduncaqla işləmək üçün istifadə olunan tərtibatları uyğunlaşdırın. Baxırıq, oduncağı mişarlamaq. Mişarlamaq deyəndə nə götürürük? Dayaq, burada olacaq B. Ülgünü çəkmək üçün istifadə olunur. Atlıq taxtadan C. Oduncağın müxtəlif bucaqlar altında deyirsə, mişarlama qutusu. Deməli, oldu 1B, 2C, 3A. Növbəti testimiz eninə və uzununa mişarlama üçün mişarlar bir-birindən nə ilə fərqlənir? Əgər eninə və uzununa deyirsə, deməli dişlərinin formasına görə eninə, uzununa və eninə uzununa olur. Növbəti testimizə baxırıq. Burada bizə şəkil verib. Deyir ki, bunu uyğunlaşdır. Yazıb bərk oduncağın emalı. Bərk oduncağın emalı və məmulatın təmizlənməsi üçün istifadə olunur. Bərk oduncağın emalında nədən istifadə olunurdu müəllimlər? Təbii ki, bərk oduncağın emalı deyirsə, yeyədən istifadə olunur. Bu da yeyənin şəklidir. Xeyr, bu yeyə deyil. Bu nədir? Bu törpünün şəklidir. Baxırıq. Törpü. Bu törpüdür. Deməli, biz baxırıq. Bu da A bəndində deyir bərk odun. Bərk oduncaqda Y-dən istifadə olunur. Sonra B-də nə deyir? Əyri xətli səthlərin emalında. Əyri xətli səthlərin emalında suvaqdan istifadə olunur. C-də deyir ki, uzun pəstaqların təmizlənməsində istifadə olunur. Xeyr, müxtəlif əyri xətli səthləri, çıxıntıları emal payını çıxartmaq, kobud təmizləmə deyirsə, bu törpüdür. Deməli, elə cavabımız olacaq D bənd. Növbəti testimizə baxırıq. Yonucu alətlərin quruluşuna aid deyil. Yonucu alətlərin 4 hissəsi var, bilirik. Qəlib bıçaq, paz, dəstək. Deməli, bıçağın kəsici tiyəsi yonqar qırandadır. Ona görə A bəndi yanlış cavabdır. Baxırıq növbəti testimizə. Növbəti testimizdə bizə yonucu alətin şəklini göstərib. Deyir ki, bu hansı yonucu alətdir? Təbii ki, baxırıq. Bu hansı yonucu alətdir? Rəndə. Bu zaman biz baxmalıyıq yonucu alətlərin şəkillərinə. Baxın, burada şəkilə. Görürsünüz, hər üçündə 2 dəstək var. Deməli, şerxi beldə dəstək, görürsünüz, ön hissədən
bir balaca aralı vəziyyətdədir. Amma rəndədə bitişikdir. Ona görə bu şəklə əsasən, bu dəstəyin şəklinə əsasən biz yadımızda saxlayırıq. Şerxi bir də dəstək aralı formadadır. Baxırıq testimizə. Testimizə görürsünüz, rəndənin şəklidir. Deməli, düzgün cavabımız olacaq rəndə. Baxırıq növbəti testimizə. Deyir, dülgər alətlərini yalnız yanı üstə qoymaq lazımdır. Biz burada uyğunsuzluğu tapmalıyıq. Dülgər alətlərini yalnız yanı üstə qoymaq lazımdır. Bu doğrudur. Deməli, burada uyğunsuzluq yoxdur. Rəndənin itiliyini əl ilə yoxlamaq olar. Yanlışdır, bəli, yanlışdır. Dülgər alətlərini yonqar qırıntılarından fırça ilə təmizləyirik. Dülgər alətlərini yonqar qırıntılarından taxta pazın köməyi ilə təmizləyirik. Deməli, burada doğru yazıbsa, deməli, yanlış cavabımız elə uyğunsuzluq burada olacaq. Baxırıq digər variantda. Dülgər alətlərini düz tutun, bəli. Dülgər alətlərini yonqar qırıntılarından taxta pazın köməyi ilə, bəli, doğruya doğru. Deməli, uyğunsuzluq C bəndindədir. Baxırıq növbəti testimizə. Bu deyir, nəyin təsviridir? Biz deşikləri keçəndə dedik, hər iki tərəf açıq, bir də bir tərəfi açıq deşiklər var. Baxın, burada bir tərəfi açıq deşikdir. Deməli, cavabımız olacaq C bəndi. Baxırıq növbəti testimizdə bizdən nəyi soruşur? Pəstahın səthindədir. Burğulama prosesinin ardıcıllığını müəyyən edin. Deməli, birinci nə etmək lazımdır? Deşiyin mərkəzini nişanlamaq lazımdır. Daha sonra drelin burğusunu səthdə qeyd olunmuş nöqtəyə düz bucaq altında qoyuruq. Deməli, ikinci olacaq bu. Daha sonra sol əlin ovucu ilə drelin dayağını sıxıb, sonra sağ əlin dəstəyi ilə saat əqrəbi istiqamətində fırladırıq. Deməli, olacaq 2, 4, 1, 2, baxırıq. 2, 4, 4, 1, 3. 2, 4, 1, 3. Düzgün cavabımız olacaq D. Növbəti testimiz mismarın oduncağa vurulma ardıcıllığını müəyyən edin. Deməli, ilk öncə nə etmək lazımdır? Mismarı vurmamışdan əvvəl onun mərkəzini nişanlamaq lazımdır. Daha sonra nazik detal qalın detala mismarlanmalıdır. İkinci mərhələmiz bundan ibarət olacaq. Sonra çəkic əl dəstəyinin ucundan 20-30 mm məsafədə olmalıdır. Mismar sol əlin baş və şəhadət barmağı ilə tutulur. Ondan sonra isə mismar başlığına çəkiclə yüngül zərbələr endirilir. Daha sonra mismarı oduncağa girdiyini hiss etdikdən sonra sol əli yığışdırılır. Ən sonda daha möhkəm zərbələrlə iş tamamlanır. Deməli, düzgün cavabımız oldu C variantı. 2, 6, 7, 1, 3, 5, 4. Növbəti testimiz oduncaq məmulatlarının detalların yapışdırılma ardıcıllığını müəyyən edin. İlk öncə detalın səthi yonqar tozundan, çirkdən təmizləmək lazımdır. Deməli, 1 olacaq. Daha sonraki mərhələdə isə yapışqanı çəkdikdən sonra oduncağa hopması və bərkiməsi üçün gözləmək lazımdır. Sonra dedik, detalları səthin yonqar tozundan təmizlənir. Daha sonra yapışqan çəkdikdən sonra oduncağa hopması, bərkiməsi üçün gözlənilir. Daha sonra detallar bir-biri ilə birləşdirilir. Yapışdırılan detallar verstapın sıxacında sıxılır. Ən sonda bərkiyənə qədər saxlayırlar. Düzgün cavabımız oldu. 1, 2, 4, 1, 2, 4, 3, 5. Cavabımız olacaq D variantı. Bu cür sınaqların işlənməsi üçün müraciət edə bilərsiniz.